Havazırda Ice Castle'ın içerisine girip dahil olurum. Gördüğünüz gibi bilet aldım. Ice Castle, çok soğuktu. Bize de güzeldi. Hakikaten çok güzel. Giriş bileti 17 avrodu. Çok hayretamiz. Bunların hamısı buzdan hazırlanır. Hamısı buzdan hazırlanır. Gördüğünüz gibi çok güzel. Çok geçenek. Donuz. Çok maraklı. Bu dolardan bir yerde pide içebilirim. Yani ki. Murat Bala. Sizin gelsin. Sizin sağlığınıza. Öyle. Ben Murat Bala dedim. Korzak onlar gibi. Bu da başka bir ne diyeyim ki buna keseyen Siçoğlu. Başka ne diyebilirler bunlar? Sıçan veyahut mavuz. Yanında peyniri. Hatta baltası da var. Oho, elimi kestim. Peyniri de yakin ben için saklayıp duruyor ki peynir koşuyorum. Təəssüf ki, yiyə bilməyəcəm. Buzdandır. Ancaq doğrayıb kokteylə qatmaq olar. Bu da gördüyünüz kimi taxt. Yəqin ki, bu taxtı mənim üçün hazırlayıblar. İndi bu taxta əyləşəcəm. Mən hal-hazırda Buz Sarayının kralıyam. Gəlib məndən buz istəyə bilərsiniz, lazım olsa. Buzlar şahı, Dügar. Hər bir kəsi dondura bilərəm burada. Məndən ehtiyatlı olun. Xoşuma gəlməyənləri. Belə. Burada sonra selfie de çekerim yakin ki. Hele klik video çekeyim. Bura bardı. Bəsür keçkəsi yoktu barmen. Bu da qiymətlər. Çok da baha değil. 2.90 3 euro. Bot very juice. Misal üçün şirə 3 euro. Soft drink, cola, fanta 3.70. Başka ne var burada? Alkollar biraz baha, 6.50, 8.50. Böyle bu kadar. Kofe, çay 2.90. Buz. Buz sarayına gelirsen ve burada çay içirsen. Buzlanmamak için.
Və budur. Və sarayın qülləsi. Buna qüllə deyil, yox. Ona nə deyirlər? Məli. Qala. Qala deyirlər, bəli. Qalaya çıxırıq. Çox maraqlıdır həqiqətən. Aha, burada sürüşə də bilərsən. Yəqin ki, oturmalısan da, hə? Bəlkə sürüşək. Qaladan baxırıq. Budur. Gördüyünüz kimi. Hündürdən. Qəsrə tamaşa edirik. Çox maraqlı əlişlərdir. Görəsəm, buna nə qədər vaxt sərf ediblər. Yaradıcı insanlar var həqiqətən dünyada. Belə. İşə bir var. Bir də cəlidirlər. Bunların hərəsi ayrı-ayrılıqlı. Tərpiş formasında kəsilib, sonra birləşdirilib. Ha, bilmirəm nə ilə, kley ilə birləşdiriblər, ya başqa üsulla. Amma çox maraqlıdır. Yəni ki, görsənir ki, ayrı-ayrıdır. Hamısı da eyni formada, yonlu. Əsil... nə deyirlər buna? Memar işi, əsil bənna işi. Görülüb burada. İncə sənətdir həqiqətən. Çox gözəl. Dur, baxa bilərsiniz. İndi biraz uşaqlı dillərimə qayıdacağım. Buradan sürüşmək istəyirəm. Görün necə ol. Uşaqlıq vaxtlarıma geri döndüm. Oradan da ləzzət. Əslində heç uşaqlar üçün deyil bu. Əllərim dondu. Gələk əlcəkləri çıxarmayardım. Bu necə də qızardı, şəbir var. Çox sürətlə gəldim deyəsən. Bu da bir başqa incə sənədir. Burada deyəsən, kəsəyənlərə hörmət çoxdur. Hər yerdə kəsəyən heykəlləridir. Hərəsi də başqa-başqa cür. Bu da belə bir kəsəyən. Çayının üzərində oturub. Yəqin ki, sinmək üçün. Bu da bir başqa keyfli kəsəyən. Biraz külə də oxşuyur. Bu da harınlamış kəsəyəndir deyəsən. Yaman çox yiyibdi. Qarın buraxıb dəməlli başlı. Yoxsa pivədən mi çox içib? Deyəsən, bu pivə içməkdən belə kökəlibdir. Çox maraqlıdır. Yenə daha bir başqa kəsəyən. Deyəsən, bunların simvoludur kəsəyənlər. Çoğullar. Deyəsən, burada çoğullar yaşayır. Yaşamadıqları üçün bunlara belə hörmət edirlər. Başım çıxmadı. Gələk araşdırım. Bu da əlimdə vilka çəngəllə dayanıb. Gözləyir yemək.
Təəssüf ki, sənə heç nə gətirməmişəm, çox gözləyəcəksən deyəsən. Bu da bir başqa, bu da kəsəyəndir. Bu da göyə baxır. Mənim kimi 40 parıltısını gözləyir. Sən də gözlə. Hələ gözlə. Hələ çox gözləyəcəksən mənə kimi. Burada saxlamaq istəyirəm videonu. Çünki hər an sönə bilər. Bu çox soyuq olduğu üçün. Sonra təzədən təkrar davam edəcəm. Sağ olun.